Ya Rəbb, səhər erkən səsimi eşidirsən, səhər erkən sənə dua edib cavab gözləyirəm. Çünki sən pislikdən xoşlanan Allah deyilsən, şər sənin yanına gəlməz, təkəbbürlər hüzurunda dayana bilməz. Bütün şər iş görənlərə nifrət edirsən, yalan söyləyənləri məhv edirsən. Ya Rəbb, qan içənlərdən, hiləgərlərdən ikrah edirsən. Fəqət mən bol məhəbbətin naminə evinə gələcəyəm. Üz tutub müqəddəs məbədinə qorxu ilə səcdə edəcəyəm. Ya Rəbb, ədalətinlə məni düz yola yönəlt. Düşmənlərimin üzündən öz yolunu qarşımda düzəlt. Onların dillərində düz söz yoxdur. Ürəkləri pis niyyətlə doludur. Boğazları açıq qəbirdir. Dilləri yalan danışır. Ey Allah, onları təqsirkar çıxar. Qoy niyyətlərinə görə bu şər insanlar yıxılsın. Onları saysız günahlarına görə qov. Çünki sənin əleyhinə qalxıblar. Sənə pənah gətirənlərsə qoy sevinsin. Qoy səni daima məth etsinlər. Çünki onları sən qoruyursan. Səni sevənlər sevincdən cuşa gəlsin. Ya Rəbb, Salihə xeyir-dua verirsən. Lütfünlə sipər kimi onları hifz edirsən. Ya Rəbb, qəzəblənib məni töhmətləndirmə. Hiddətlənib məni tənbih etmə. Ya Rəbb, mənə rəhm et. Çünki taqətim qalmayıb. Mənə şəfa ver, ya Rəbb. Sümüklərim sızlayır. Canıma vəlvələ düşüb. Ya Rəbb, bu nə vaxtadək olacaq? Ya Rəbb, gəl mənə kömək et. Məhəbbətin naminə məni xilas et. Səni ölüb gedən insan xatırlamaz. O necə ölülər diyarından sənə şükür etsin? Öz ah-naləmdən bezmişəm. Hər gecə ağlamaqdan döşəyim islanır. Göz yaşlarımdan yatağım yaş olur. Qəmdən gözümün nuru sönüb. Gözlərim düşmənləri görməkdən zəifləyib. Siz ey şər iş görənlər, məndən uzaq durun. Çünki Rəbb hönkürtümü eşitdi. O yalvarışımı dinlədi. Rəbb duamı qəbul etdi. Bütün düşmənlərim rüsvay oldu. Canlarına vəlvələ salınacaq. Xəcalət içində bir andaca geri qayıdacaq.